Salam dostlar, bu dərsimizdə mən sizə video sahəsində olanların çox vaxt eşitdiyi, amma nə olduğunu bilmədiyi və ya necəsə istifadə etdiyi, amma düzgün istifadə etmədiyi üçün yaxşı nəticə almadığı bir termin haqqında danışacağım. Bu, LUT-dur. LUT sözü ingilis dilində look up table sözünün qısa formasıdır. Bəs LUT nə işə yarayır? Bildiyimiz kimi hər rəngin özünə məxsus bir rəng kodu var. Seçdiyimiz görüntü formatları müxtəlif ola bilər. RGB, sRGB, REC 709, LOG və s. LUT-un əsas funksiyası seçdiyimiz görüntüdə olan rəng kodlarını başqa rəng kodlarına çevirməkdir. Eyni zamanda LUT-ların da müxtəlif formatları var. Bəzi LUT-lar görüntünün sadəcə basic balansını dəyişir. Bəzi LUT-lar isə kontrast, shadow, highlight və başqa parametrlərə dəyişə bilir. Bəzən demolarına baxıb bəyəndiyimiz, aldığımız və ya pulsuz yüklədiyimiz LUT-lar istədiyimiz nəticəni vermir. Bu bir neçə səbəbdən ola bilər. İlk öncə diqqət etməli olduğumuz LUT-un hansı rəng formatında olan video üçün hazırlandığını bilməkdir. LUT-lar standart, SLOG 2, SLOG 3, VLOG, General LOG və s. müxtəlif formatlar üçün hazırlana bilir. Bunun üçün ilk öncə seçdiyimiz rəng formatına uyğun LUT-u axtarmaqdır. Digər önəmli olan şey isə seçiliş zamanı düzgün işıqlandırma, düzgün rəng balansı, exposure və s. digər kamera balanslarını düzgün quraşdırdığımıza diqqət etməliyik. Əgər videoların davamlı olmağını istəyirsinizsə və yararlı olduğunu düşünürsünüzsə, paylaşmağı və abunə olmağı unutmayın. Əgər hər hansı bir sualınız, təklifiniz və ya iradınız varsa, rəy bölməsində yaza bilərsiniz. Növbəti dərsdə görüşənə qədər hələlik.